Hal-hazırda məni və mənim öz evimdə məni döydülər Hacımazan və dəstəsi. Nə var, nə var? Müqaviləyə qoç yeməmək üçün. Bütün polisin yanında məni püskünə qoydular. Polisində güc çatmadı. Çünki bunlar çox idi. Polis də çalışdı kömək eləyə. Heç bir kömək eləyə bilmədi. Məni də hal-hazırda bu vəziyyətdə məni döydülər polisin yanında. İndi görək bu ölkədə Hacımazan qüvvəlidir, yoxsa cənab prezidentimizin və onun qanuni seçilmiş vəzifəli şəxsləri. Hacımazan polisin yanında, görüntülər də var, özümün huzuruna gəldim, telefonu aldılar əlimdən. Bu formada məni döydülər evin içində. Nə var, nə var? Müqaviləyə qol çəkməmişəm. Müqaviləni imzalamamışam. Bu da mənim görüntülərim, evimi də bugünə qoydular. Evimi üstünə qoydular, evimi qab-qacaq hamısı dağıtdılar, çıxıb getdilər. Heç bir köməkli də, polislər mənə çalışır köməkli eləyə. Amma bacarmadılar çünki mümkün deyil. Onlar mənə bacarmadılar çünki onlar çox idilər. Başıma, bədənimə vurdular. Bu da Azərbaycan mülk alınıb. Mülk heç bir ixtiyarı olmadan mənim bütün evimi talan edilər, evimə hücum çəkdilər. Mən başa düşmürəm, mənim evimə hücum çəkmək nə deməkdir? Mən bu şəxsin mülkümdür, video görüntü paylaşdım, yenə də mümkündür. Xahiş edirəm bunu istimailəşdirin, görək Hacımazan kimdir? Kəndisini, kiminlə, hansı kəndini... Niyə... Kamera kadrajını deyəm, bundan artıq nə alacaq mən? Bu formada məni məhv elədilər, evimizi dağıtdılar, bıçaq çıxar... Saxla! Mənəm buraya gəl! Səkin gələm! İcazəsi nə girdin sən buraya? Mənəm saxlayıb da. İcazəsi nə girdin sən buraya? Kulaq, müşşət alıcam. Sən dir buraya! Şərəfsiz! Mənəm! Ay, mənəm, sənəb bu!